Azərbaycanlı qanıdır. Biz əks tərəfdə toplaşan insanlar kimi qeyri-millətlərin nümayəndəsi olaraq 50 manat qarşılığında Azərbaycan səfirliyinin qabağına yığılmamışıq. Biz o gün Azərbaycan səfirliyinin qabağına ona görə yığılmışıq ki, Azərbaycanla keçirilən saxta prezident seçkilərini, bir şəxsin dördüncü dəfə namizədliyini irəli sürməsini və saxta yolla özünü təyin etməsinə etiraz edirik. Biz Azərbaycan xalqının azadlığını istəyirik. Biz mühacirət dönmək istəmirik. Biz öz vətənimizə dönmək istəyirik. Bunun üçün sona qədər mübarizə aparacaq. Biz son damla qanımıza qədər Azərbaycan xalqı üçün, Azərbaycanın bütövlüyü üçün, Azərbaycanı bu rejimdən xilas etmək Almanya'da yaşamak istemiyoruz. Biz öz vətənimizdə yaxşı yaşamak istəyirik. Bizim buna haqqımız var. Biz Azərbaycanlılar, buradaki şərəfli Azərbaycanlılar, biz istəyirik öz vətənimizdə yaşayalım. Amma siz bilirsiniz ki... Hal-hazırda Azərbaycanın Almanya'daki, Berlin şəhərindəki səfirliyinin önündə mühacirlərin etiraz aksiyası keçirilir. Bir grup adam səfirliyinin haradasa 100 metrliyində toplaşıb, yəni polis onlara icazə vermir ki, səfirliyə yaxınlaşsınlar təhlükəsizlik səbəblərinə və bir grup insan isə səfirliyin digər tərəfində dayanıblar və meydan TV olaraq biz onlara da, həmin insanlara da yaxınlaşıb onların fikirlərini öyrənəcəyik. Bu gördüyünüz bina isə Azərbaycan səfirliyinin binasıdır, polis qoruması altındadır. Və əvvəlcə biz burada plakatları göstərək və bəzi şüarları təqdim edək. Daha sonra digər qrup insanları sizə təqdim etməyə çalışacaq. Atasını yanımızdan alıb və despot rejimini yaşadık. Biz mübarizəmizi davam etdirəcəyik. Atasını Xaladelniyə basan İlham ağır olsun. Atasını Xaladelniyə basan İlham ağır olsun. İlham Baykot, İlham Baykot, İlham Baykot, İlham Baykot, İlham Baykot. 40 il hakimiyyətə qalsın, amma Azərbaycan xalqı buna imkan verməyəcək. O İlham Əliyevin diktatora rekordu qıra bilməyəcək. Onu da qeyd edək ki, bugün Azərbaycanda 11 aprel növbədən kənar prezident seçkiləri keçirilir və artıq seçki başlayandan bir neçə saat sonra saxtakarlıq videoları yayılıb sosial şəbəkələrdə və Meydan TV-nin efirində də siz bunu görə bilərsiniz. Topa bültenlərin atılması və ya qutuların boş gedib dolu gəlməsi və ya karusel əməliyyatları müşahidə olunub seçkidə və belə başa düşülür ki, bu qrup insanların arasında bu qədər məsafənin olması onu göstərir ki, bunlar bir-birlərinə əks toplumlardır. İndi isə yaxınlaşaq, hal-hazırda gördüyünüz isə səfirliyin işçiləri məsələn durublar, yəqin ki, görürsünüz, balkondan baxırlar və onlar içəri girdilər. Görürsünüz, digər və səfirin girişində sekuritilər dayanıb. Və bu insanlar isə Azərbaycan və Qarabağ şüarları səsləndirirlər. Azərbaycan!
Azərbaycan! Sizin bura toplaşmaqda məqsədiniz nədir? Azərbaycan səfirliyin qarşısında toplaşıb nə istəyirsiniz, nə tələb edirsiniz? Şəhidlər bölünməz, vətən bölünməz! Hansı qəzidir? Buyurun. Şəhidlər Azərbaycan səfirliyi qarşısında toplaşıb hansı tələbləri və hansı şüarları? Şəhidlər ölməz, vətən bölünməz! Şəhidlər ölməz, vətən bölünməz! Öz fikrinizi bildirin. Yani bura nəyə görə? Şəhidlər ölməz, biz media olaraq hər iki tərəfi işıqlandırmağa çalışırıq və hər iki tərəfin mövqeyi bizim üçün çox önəmlidir. Həmrəylik. Yox, yazmırım. Canlı yayındasınız. Bu həmrəylik nümayiş edir. Axı bu gün növbədən kənar prezident seçkiləri günüdür və biz burada heç bir təbliğat aparmırıq. Sadəcə olaraq Azərbaycan xalqı ilə həmrəylik. Ya Qarabağ, ya ölüm! Biz Azərbaycan xalqının yanındayız. Ya Qarabağ, ya ölüm! Ya Qarabağ, ya ölüm! Ya Qarabağ, ya ölüm! Ya Qarabağ, ya ölüm! Özünüzə zəhmət olmasa təqdim edin. Ya Qarabağ, ya ölüm! Və özünü təqdim edəməyən, daha doğrusu, özünü təqdim edəmək istəməyən şəxs. Ya. Yeah. I have show there. Yes, okay. Show me, please. Və bu şəxslər Azərbaycan Qarabağ şüarları, sadəcə iki şüar səsləndirirlər və biz yaxınlaşıb indi onların nə üçün bura toplaşdıqları haqqında da suallar verəcəyik. Passport. I showed the press ausweis and yeah. I need another ID. I have an ID here. Which one? You don't have any ID? Not here. I have the press ausweis. You asked about that. Yeah, and now yeah. I need the ID to check if this. Yeah, you can same. Check. You can check by the calling. No, I don't go over I there. Have you shown. Have. You need this. Okay, I haven't. So then, please go. No, I will ask some questions no. about the. You need your press ID. Yes, and you need I a have. Person ID. You know that. I have the press ID, yeah? And your I can, ID? Yeah, I can shoot the everyone in the street and this is my right, you know? No, you need a press ID and you need a personal ID. Yeah. Wem bist du die Presse? Du musst deine Zeit vorstellen. Yeah. Can you speak? Name gesagt. Actually, I don't speak German. Can you speak in Azerbaijanian? Can you speak? Hey. Okay. Hey. Sorry. You need a press ID and you need yes, a personal ID. Yes, I have. I where? Have press. I showed you. The press ID. Hal-hazırda, okay, don't worry. Hal-hazırda polis məndən press ID-ni və yəni press kartımı və pasportumu tələb edir. Bu nə qədər mən ona press kartımı nümayiş etdirdim, lakin o məndən pasport da tələb edir. Lakin bu nə qədər absurddur və ona görə də biz çəkilişi çalışırıq ki, digər polislərin yanından, yəni press ausweisla kifayətlənən polislərin yanına edəcəyik və orada həmin qrup başladı. Himni qoyublar, Azərbaycan himnini səsləndirirlər. Gedək görək digər qrup insan nə tələb edir? Onlar hansı şüarları səsləndirirlər? Bəli, gördüyünüz kimi Almaniyada belə bəzən polislər absurd suallar verirlər və yəni məncə polis istəmir ki, burada hansısa mediyaya nəsə çox informasiya çıxsın yoxsa nə? Mən açığı bunu başa düşmürəm. Ben burada, hemen burada seslenirim. Behzat Khan'a götüren ben insanlara, biz iki üç defa değiliz. Biz hem kralız, hem ordu kralız, hem Mehmet'iz. Buna ağırlığa gelsin. Salam da olur sonra. Çünki onların müstəqillik dəfəsi yoxdur. Çox təəssüf olsun ki,
bu günləri milli dəyərlərdən çıxış edən bir sürü antimilli insanlar bizim antimilli olmaqda günahlandırır. Ancaq üzün çevir otur. Ancaq çox təəssüf ki bu rejimin satılmış adamları, bir sürü satılmış adamları No. I'm sorry. We are on live stream, but we showed every police. We cannot give the understand, please. Yeah, and we are journalists, and every time we show. Yeah, I have, but they are everywhere, and I can't. Everything is okay. Yeah. Thanks. Bunlar ölkəsindən niyə qatıb? İlqar. Bu günləri rejimin əlindən qatıb. Tut. Bu hazirləri, ailə üzvləri. Ülkücünü, oğurluğunu. Sənsin də buradan səslənirəm. Artıq zamanıdır. Bunu belə bıraqdan olmaz. Artıq 7 ildə davam edə bilməz bu. Ayağa qalxmaq lazımdır. Səsimizə səs vermək lazımdır. İlham Despot! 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 Sorry? Your destination? Why? Here is no, it's not. Please cross the road and then turn over. Hier auf der Straßenseite. Hier nicht. Hier ist. What's the reason? I don't speak German. What's the reason? I want to get footage from the embassy of Azerbaijan. It's not allowed. It's not allowed. It's not respected. Stop. I will ask the question. Why I cannot go there? Because it belongs to the embassy. It's not allowed. Yes, no. Here is Germany and there is embassy, Azerbaijan embassy. That's and right. I will take the shoot from the embassy and I will come to there, okay? And here is German and I can shoot everything. No, because this live stream and I will explain here is embassy, blah, blah, blah. And German, yeah, you know? And some security, yeah, of course. And some... Yes, stop. No, here is not the embassy. Here is the... Here begins the area of the embassy at this point. Okay, stop here. Okay. And can you say that you are security of the embassy? Yes. Yeah. Yeah? Yeah. Okay. Thank you. Ve səfirliyin sekuriteleri, belə deyən mühafizəçiləri bizə imkan vermədilər ki, biz səfirliyin önünə gedib oradan çəkiliş yaparaq. Polis isə bizə dedi ki, həmin ərazi Azərbaycan ərazisi sayılır, yəni səfirliyin ərazisi. Halbuki bu, yəni səfirliyin hasarları daxil olmalıdır. Lakin bizə imkan vermədilər. Azərbaycanın bunları bundan 5 mərtəbə bina, onlar bunun altında ölür. Geçen defa demiştim, Den Haag'da Yunanistan'ın sefirliği, konsulluğu bir otaklı, bir otaklı menzilden ibaretti 4. mertebede. Yunanistan Avrupa Birliği'nin ölçesidir. Ama kasıp 120 manat maaş alan, 46 manat elin pulu, elin için pensiye veren devletin sefirliğine bakın. Bize o lazımdır mı? 10 milyonu buraya yatırmak bize lazımdır mı? 6 nefer için her birinin de bir Audi'si var. Herisi 60-70 bin avro kıymetinde. Bunlar bize lazımdır mı? Yok. Çünkü Azerbaycan hakimiyetinin meksedi bak bu insanları yedirterek bizim de hakimiyetini Azerbaycan halkını ezerek öz legitimliğini
yerde saxlamaq istəyir. Biz bilirik ki, İlham Əliyev heç bir hüquqi prezident seçilməyib. O, samazvanistdir. Özü-özüm ətrafındakı kriminal qruplarla prezident elan edib. Və biz ona imkan verməməliyik. Azərbaycan xalqının pullarını qolu zorurlara, mafiyalara və başqa-başqa insanlara yedizdirərək, Azərbaycan xalqını əzərək, müəllimlərə 120 manat, həkimlərə 130 manat verərək onları rüşvətə, aşağılanmağa məcbur edən, düçar edən rejim Azərbaycan xalqını sevə bilməz. Çünki onlar ancaq Azərbaycanın pullarına, neftinə, qazına, varına, dövlətinə, qızılına göz dikib. Çünki onlar heç vaxt izin verməzlər ki, Azərbaycan xalqı yaxşı yaşasın. Azərbaycan gəncləri, Azərbaycan körpələri lazımi təhsili alsın və Azərbaycanın müqəddəratını, gələcəyini Azərbaycan xalqı həll etsin. Azərbaycan xalqı düşünsün, Azərbaycan gəncliyi düşünsün. Yox, əlbəttə bu despotun övladları, bu despotun özü, diktator, avtoritar İlham Əliyev hər şey həll etsin. Biz gördüyünüz kimi burada da polislər dayanıblar və ərazidə yəni imkan vermirlər ki, qarşı hər iki tərəf, mən belə başa düşdüm ki, o iki tərəf bir-birinə qarşıdır və icazə vermirlər ki, onlar arasında hansısa bir diskussiya ya əlaqə yaransın. Çünki yəni səbəbi mən də bilmirəm açığı. Biz indi çalışırıq ki, burada nə baş verdiyini sizə çatdıraq. Və digər, yəni bu da gördüyünüz də səfirliyin binasıdır. Orada balkonda gördüyünüz kimi mən balkonu çəkməyə başlayanda onlar gizləndilər və geri çəkildilər. Səfirlikdə müxtəlif insanlar çıxır, binanı tərk edirlər və səfirliyin qarşısı axranalar, sekürtilər vasitəsilə qorunulur. Biz indi digər insanlara, digər kütləyə yaxınlaşıb onların bura niyə toplaşdığını soruşmağa çalışacağıq. Rəddə deyil də. Salam əleyküm. Siz Meydan TV-nin efirində canlı yayındasınız. Biz bir neçə sual vermək istəyirik. Okay. I have shown you yeah. And I just asked. Yes. I just yes. asked what happens here and what you think about the protest. Now finished. Go. Why? Okay. Go. For the last time, go. Don't touch me, please. Go. Don't touch me, please. You said only one shot for the embassy. Okay, but here is not embassy. It's over. Here is it's not over. Embassy. I'm a policeman. I tell okay. you, go here, now. Here is not embassy. Go here now. You know. I want to ask a question. You know, and no, I'm on live stream. They don't want. They didn't to answer say. You. If they said I will go. Go. If they will say go. That I won't go for the last time, or you force me. Yes. Yes. You police force me. Okay. Okay. Don't touch me. Go. No. Where's his ID? There is no. Where? Today happens the protest actions here, and stop. we. You're not allowed. Okay. Stop. Okay. But I am on live stream, and don't touch us. And we are just journalists, and we show the what happens here. No, he's and not we, a journalist. Where's his journalist ID? Where? In office, we just... No. Where's his journalist ID? Where is it? He's not allowed to. Okay, don't worry. Okay, then please take off this jacket. Okay, he's not don't worry. To... No, okay. No. Take. No. Ya, ve gördüğünüz gibi polis de imkan vermir ki biz bu aksiyonu işaretlendirir. Ve görünür ki bu... This way. Ya. Və bu
bu tərəfdə olan aksiyanı işıqlandırmağa Alman polisi belə mane olur və eyni zamanda polislə yanaşı muzlu sekuritilər, yəni axranalar bizə çəkiliş aparmağa icazə imkan vermirlər. Çünki mən belə başa düşürəm ki, biz təkik, yəni bir nəfər, iki nəfər jurnalistin çəkiliş aparması çətindir. Amma can you explain in on live stream, because we are on the live stream, can you explain the what's the main reason? Yeah, what's the main reason why you behind this fence? Go. No, what's the reason? Can you explain me? You why you no you cannot touch and you cannot say me. I am free. Go. I'm free journalist and I can go everywhere. Please don't. Hello, Herren Polter, was ist los? Du bist Journalist? I don't speak. I don't speak. Zeige ein bisschen Karte. Gehen Sie bitte hinter den Zaun. Ich wollte nur Zeige mir. Er stellt die polizeilichen Maßnahmen und er wiegelt dort hinten auf. Sagen Sie ihm bitte. Gürcü pasportu cümle gelmişim. Geçen aktivaya nispeten artırıq, güçlenirik, birlik oluruq ve Azerbaycan'daki rejimi bizim bu birliğimiz çektirecek. Ben sizden dönerine karşı edirəm. Azerbaycan'daki rejime, Azerbaycan'daki diktatoraya katı şekilde hamınız mövqeyinizi ortaya koyun. Sona kadar bu mübarizede birlikte olan, biz birlikte olacağımız takdirde güçlüyük. Biz diktatorun sadece burada toplanan %1 olarak diktatoru çok ciddi narahat ediyoruz. Dostlar, bir de kontine dikkatinizi tanıdırlar. Fikir verirsinizler, bizim aksiyamda icazemizi bir sefirliği karşısında almıştık. Ama polis, oran, başka bir şey için maddelerden sefirliği bırakmıştık. Hele jurnalistleri oran. Başım sen bütün haklarım var da gelme ya. Ben bütün haklarım var. Biz həm də Alman hökumətinə itiraz etməliyik. Vavum! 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 Alman dövləti nə qədər İlham Əliyev hakimiyyətinə yadırılarsa, hakimiyyətinə imadarı verəcəksə, Azərbaycanlılar ölkəsindən icazə içində gələcək bura. Basarınızda olanda, siz ki Azərbaycanda zülüm var. Zülüm olan yerdə insanlar qala bilmir. Onun üçün Alman dövləti və digər Avropa ölkələri, bəşəri dəyərləri, neftə qaza qurban verməlidirlər. İlham Əliyevin nefti, qazı, yəni halkı neft qazı o. Bəşəri dəyərlərdən üçün deyil. Nə qədər ki İlham Əliyevə dəstək durar Avropa ölkələri. Avropaya hər gün ildə 5-3 min gəlirsə, 10 min, 20 min, 30 min. Görürsünüz ki, gedənlənmək istəyəndə dövlərin candırır, təhsil doğrayır. Bir ki, adamın zülüm var. Nə qədər ki, adamın zülüm var. Adamın hal bıraqsında. Hal deyilən halma dövlətindən, Allah'ın parlamentarlardan, adamın halkının hal səsləşsinlər. Diktatorun yanında olmasınlar. Hakkın yanında olsunlar. Hakkın yanında olsunlar. Azərbaycan ayırdı, öz halkına dayandı. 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 Reddolsun Şahiyyənin evlatları. Yalan konuşursun. Ay gel, ay çöy. Buradan çıkarsın.
Bir yaxşı-yaxşı düşün, nə istəyir bu övlətləri? Bu Azərbaycana, Azərbaycanın və bəşəri dünyanın, sivil dünyanın dəyərlərin qaytarmaq istəyir. O dəyərlər ki, 100 il bundan əvvəl cümhuriyyət gətirmişdi o vətənə, o xalqa bəxş etmişdi onu. Amma 80 il keçdikdən sonra bir despot rejimi gəldi, o dəyərləri sənin əlindən aldı. Amma biz onu yenidən o dəyərləri Azərbaycana qaytarmaq əzmindəyik. Sizə müraciət edirik, siz bizi müdafiə edin. Bizlərin burada duran hər bir oğlunun, qızının, vətəninə olan, əzizlərinə olan baskılara yox deyin. Durdurun o rejimi. O despot rejim getməlidir. Əliyevlərin rejiminə yetər. Təhsilsizliyə yetər. Ordusuzluğa yetər. Qarabağsızlığa yetər. Mənəliyyətsizlığa yetər. Zülmə yetər. Haqsızlığa yetər. Azadlığa yetər. Oyun boyun qadalara yetər. Yetər İlhan yetər. Was suchen diese Leute hier in Deutschland? Wer hat Angst? Frage ist. Warum? Alman polisi bizi oraya niyə, yəni jurnalistləri oraya niyə buraxmadığının səbəbini açıqladı və onlar dedilər ki, biz bu haqda, yəni canlı yayında deyə bilmərik, ümumiyyətlə mediyada deyə bilmərik. Onlar səbəb kimi göstərdilər ki, sizin üçün ora təhlükəlidir. Əgər orada sizi döysələr, hansı jurnalisti vursalar, yəni həmin qrup adamlar sizin üçün çox təhlükəlidir. Biz heç nə edə bilməyəcəyik və ona görə də bizi ora buraxmadılar. Yəni Alman polisi bununla izah elədi. Yəni media azadlığına nə qədər zidd olsa da bu addım, yəni izah elədilər ki, sən tək jurnalistsən, səni döyəcəklər və biz heç nə edə bilməyəcəyik. Və biz meydan TV olaraq çalışdıq və cəhd elədik ki, o tərəfi işıqlandıraq və İcazə vermədilər. Biz yəni göndəririk, işıqlandırırıq ki, burada nə baş verir. Bu insanlar nə edirlər? Ufa!
Jahre sind genug. Warum? Diktator rejimi getməlidir. Başqa variant yoxdur. Bugün Azərbaycanda şəhidlər çoxalır. İşsizlik çoxalır. Kəndlər ölkəni tərk eləyir. Bunlar utanmır mı orada İlham deyirlər? Utanmırlar mı bunlar? 26 yıldır torpağı ölməlidir olan Azərbaycanlı Qarabağma internetdən baxıraqlar. Mən bir Azərbaycanlı gənc olaraq vermək təkcisi olaraq İlham Əliyevə öz adımdan və Azərbaycanda məhbus həyatı yaşayan siyasətçilər deyirik İlham, ətrafımız günü sənin başında şaşlayacaq. İlham ancaq ki ancaq özü hürməsi tut. 20-15 yılı gediklerini burundan gecizdirmemek için hürmetli tuttu. Başka variant yoktu. Qarabağ Aziz Qazilər ölkəni yandırır. Benim kimi gençler 1 milyondan çok gençler ölkəni tercih edir. Taksım bir tercihleri çok az. Dərəcini çok alır. Sən onu gəzdir də, yəni çək. Hayır. Gəlib qadın ayı. Həqiqətən yaxşı qadındır. Şuar da olsa tam olsun. Və biz giririk burada. Mən çalışacağam daxil olun bu kütlənin arasına və soruşaq. Orduxan. Orduxan bəy. Meydan TV-nin efirindəsiz canlı yayın. Səfirliyin qarşısında və bugün növbədən kənar prezident seçkiləri günüdür. Və burada da yarım saatdan çox, bir saat olar ki, nəsə baş verir. Nə baş verir burada? Biz burada yaşayan, burada toplaşan insanların əsası Azərbaycanı məcburi olaraq bu hakimiyyətin əlindən tərk edib bura gəlmiş insanlardır. Bunlar siyasi mühacirlərdir, iqtisadi problemləri, sosial problemləri. Azərbaycanda despot rejimin yaratdığı vəziyyətdən bura gəlib toplaşmış azərbaycanlılardır və biz öz protestimizi İlham Əliyevin despot rejiminin ömrünü 7 illik bir daha artırmasına qarşıyıq və biz səmimi azərbaycanlılarıq, təmiz azərbaycanlılarıq, biz Azərbaycanı sevən azərbaycanlılarıq. Bəs bu vağzalı nədir, bunun nəyinə izah edir? Vağzalını biz İlham Əliyevi yola salmaq üçün bir simbolik olaraq istəyirik ki, bu vağzalı sədaları altında İlham Əliyevin hakimiyyətini tərk etsin, Azərbaycan xalqına azadlıq versin və Azərbaycanı tərk etsin İlham Əliyev. Simbolik vağzalı mahnısı Azərbaycan. Bəli, abırlı şəkildə musiqi sədaları biz istəmiriyoruz Süleymanı ilə yola geçir. Hocam şu ağlı başına insan getməli. Siz niyə buradasınız? Bəli. Niyə burada? Saxta seçkilərə yox deməyə gəlmişik biz. Saxta seçkilərə yox deməyə gəlmişik. Diktatura son deməyə gəlmişik biz bura. Burada duran azərbaycanlılar hamısı. Hamı bir səslə yox deyir. Stop diktator Əliyev, artıq çıx get. Artıq İlham Əliyev 2003-cü ildən bu yana hakimiyyəti qəsb edir. Bütün vətəndaşlar konstitusiyanın, konstitusiyanın hüququndan məhrum edib. Azərbaycanda nə səhiyyə haqqı var, sosial sığorta yoxdur, bütün haqqlardan məhv olub, azad seçki yoxdur. Nə jurnalistlər üçün şey, normal şərait yoxdur. Heç bir, hər şey formal olaraqdır Azərbaycanda. Azərbaycanda hər şey formaldır. Ələvin keyfi yönətimi altında Azərbaycan idarə olunur. Mən Azərbaycanlıyam, göstərdim. Erməndə prokat alınmış. İlham Rəddol! İlham Rəddol! Xalq söz sahibidir.
xalq söz azadlığı haqqına malikdir. Amma sən söz azadlığını haqqın əlindən alırsa, bu gün sən ermənilərdən sadəliyə uğramış, plakada gəlmiş, dansız Bəli, gördüyünüz kimi miting davam edir. Xatırladaq ki, mitingin səbəbini izah edeyim. Bugün keçirilən 11 aprel növbədən kənar prezident seçkilərinə etiraz əlaməti olaraq xaricdə yaşayan, Almaniyada yaşayan azərbaycanlılar Azərbaycanın Berlindəki səfirliyi önünə yığışıblar və polis hardasa 150-200 metr məsafə olar iki dəstə adam arasında yer ayırıb Bir qrup insan İlham Əliyev rədd ol şüarları, diktator şüarları, saxta seçkiləri yox şüarları səsləndirirlər. Digərləri isə biz bayaq da göstərdik. Azərbaycan, Qarabağ ancaq bu şüarları, yəni bunlar da şüar sayılmır, ölkə adıdır, bunları səsləndirirlər və biz istədik ki, yaxınlaşaq oradakı, orada nə baş verdiyin? I'm just live streaming and here's Germany and I can say everything. I'm journalist. Don't worry, be happy. And polis və onların qorucuları bizə imkan vermədilər. Biz onların da mövqeyini sizə çatdıraq. Qarabağlı qazan edəcək. 26 mən və mənim tayin işlərim. Ver. Bunları azad etmişsən, amma Afqan muxtarının başına tamı keçirib Gürcüstandan aparırsan. Bax bunlar Azərbaycan vətəndaşları Ermənistanda əsirdilər. Sənin gücün çatmırmı bir erməni generalını Afqan muxtarını kimi gətirəsən Azərbaycana və bizim şərəfli övlatlarımızla dəyişəcək. Gürcü bizə müşəsi, mənim bacılarıma müşəsi, onunla mısın kişiliyinizi nümayiş etdirirsiniz. Mənim katta çəkanımı polisə aparmaqla bu kişiliyimi Və gördüyünüz kimi aksiya davam eləyir. Budur, yəni polis də ərazidədir, bizi o tərəfə, yəni mən buradan zoom eləyim. Zoom eləmək biraz çətindir, çünki, bəli, bu görüntüdür. Və onlar da hansısa səbəblərini demirlər, yəni normalda etiraz edən mən indi bunu çalışıram zuma aha və etiraz edən adamlar və yaxud da hansısa aksiya edən adamlar istəməlidirlər ki öz şüarların, öz istəkləri mediaya bildirsinlər, lakin oradan heç kim bizə danışmaq istəmədi, bizi dışladılar və sekuritilər və polislər də buna şərait yaratmadı. Səfirlikdə isə yəni binadır və nə baş verdi, yəni içəridə nə baş verdi haqda heç nə deyə bilmərik. Ölkədən qaçıb bura gəlmişəm və gəlin siz də göstərin gəlin siz də göstərin gəlin siz də göstərin gəlin siz də göstərin bax, orada üç nəfər var o üç nəfərin mən şəkli çəkəcəm sizlərə göndərəcəm niyə? Siz onlar kampda gəlin siz də o kampdanda gəlin İlhamı İlhamı satan bayraq abi İlham rəndi nəyə görə? Sənin mənliyin budur mu? Sənin şəxsiyyətin budur mu? Onsuz da sən başda prezidentin olmaqla şəxsiyyətin bitirmişsin. Siz əlimizə konstitusiya basıb Azərbaycan ərazi bütövlüyünü təmin eləməyə deyəndə və xalqın rifahını çəkməyə deyəndə and olsun Allahından bildim ki, hazırlarında onu bir niyyət eləmişdim ki, əkik haqdır, deyəcəm 500 var, verəcəm yola salacam, amma onu bil ki,
Nasıl danışa bilərsən seçkinin buradakı hadisələrinə bağlı? Buradan dur. Bunu taxım bura. Ya da belə yaxşıdır, sual verəcəm. Özümü təqdim edəm. Rəsul Musaov, oyan hərəkəti idarə etmişsiniz. Nə baş verir? Bura niyə toplaşmışsınız və ümumi bu gün keçirilən seçkilər və yəqin ki müşahidə eləmisən. Orada olan hadisələr və burada baş verən bu gün yəni polisin və ya səfir işçilərinin münasibəti haqqında nə deyə bilərsən yığcam? Ümumiyyətlə bura toplaşmaqda məqsədimiz seçkilərə etirazdır. Yaxşı, yaxşı. Onu sıx bir dənə. Aha, orada. Ümumilikdə bizim bura siyasi mühacirlərin, Almaniyada yaşayan və bir sıra başqa ölkələrdən gələn mühacirlərin toplanmasında məqsəd Azərbaycanın keçirilən saxta seçkilərə etiraz etməkdir. Biz əvvəlcədən elan elədiyimiz kimi seçkiləri tanımırıq, legitimliyini tanımırıq, etiraz edirik Avropadakı siyasi mühacirlər olaraq. Azərbaycandakı bugün keçirilən seçkiləri də biz müşahidə elədik və müşahidəmizin nəticəsində hər seçkilərdə olduğu kimi yenə də kütləvi saxtakarlıqların, total saxtakarlığın şahidi olduq və biz bunu əvvəlcədən də bildiyimizə görə biz seçkiləri boykot edirdik. Sizə nəyə görə? Mən məsələn jurnalist olaraq belə bir halla rastlaşdım. Gedib digər qarşı tərəfdə yığışan insanları çəkmək, onlara sual vermək istədim. Nə polis icazə verdi və nə də orada dayanan sekürtülər. Polis də bununla səbəbi belə izah elədi ki, sən təksən və oradakı insanlar sənə nəsə eləyə bilər və biz sən təhlükəsizliyin üçün bunu eləyirik, uzaqlaşdırırıq. Səncə bu, nəyə görə belə bir hal baş verib? O insanlar nəyə görə jurnalistlərə belə agresivdir? Ümumiyyətlə hesab edirəm ki, bu polisin bahanəsidir. Çünki polisin vəzifəsi jurnalistin və istənilən vətəndaşın təhlükəsizliyini təmin etməkdir. O cümlədən də xüsusilə jurnalistin təhlükəsizliyini təmin etməkdir. Mən burdan belə başa düşürəm ki, mən burada xülasəyə çıxmaq istəyirəm. Hazırda səfirliyin qarşısında digər xalqın nümayəndələri 50 manat qarşılığında yığılan diaspora nümayəndələrinin yerində biz icazə almışdıq çox 10-15 gün öncə. Ancaq polis bizə orada icazə verməyinə baxmayaraq bizi səfirlikdən uzaqlaşdırdı bugün. Səbəb nə oldu? Səbəb sizə edilən təzyiqin bir parçasıdır bu da. Mən belə izah edə bilərəm ki, Azərbaycan hökumətinin enerji maraqları çərçivəsində Alman hökuməti ilə əməkdaşlığının nəticəsidir. Və bu demokratiyaya ciddi zərbədir. Mən belə hesab edirəm. Çünki bu söz azadlığının müəyyən qədər boğulmasıdır və o cümlədən də jurnalistlərin fəaliyyətini boğmaqdır. Okay, çox sağ ol, Rəsul. Təşəkkür edirəm. Və aksiya davam edir. Bu gündə ayın 26-sı aprelində döyüşlərə getmişdim. Niyə gəlmədin İlham? Niyə oğlum gəlmədin, onunla bərabər getmədi? Sıları demədin mənə döyüşmək üçün. Ora qaçıb gedərim, səni gəlib. Sıra bizim ailələrimizin içindən axlaqla deyil. Atabaları göndərmişsən üstümüzə. Az sənin şərəfin budur mu? Göndərmişsən atabaları, atabaları üstümüzə ki, başımızı kəssin rəsvarı. Biz çalışacağıq, yenidən gedək görək səfirliyin binası və ya balkonun önündə nələr baş verir və gördüyünüz kimi zoom eləyək. Bura səfirliyin balkonudur və yəqin ki səfirlik işçilərdir orada duranlar və
belə. Və bəzən belə şüarlar səsləndirilir, musiqi oxunur. No, don't worry. I'm just taking the shoots from the embassy. You stay here, okay? No, I'm journalist. Don't worry. No, I will take some meters from there and I will shoot embassy building. And don't worry. Thanks. Va. Və səfirliyin önündə belə bir sekuritilər var. Yəni, onlar Azərbaycan səfirliyini nədənsə qoruyurlar. Yəni, normalda səfirliyi hər hansı bir ölkənin, özü də Almaniya kimi bir ölkədəki səfirliyin heç kim qorumur. Yəni, nə polis olur onun qabağında, aksiya olduğu gün ancaq polis dura bilər. Yəni, muzlu sekuritilər dayanmır və amma bugün nədənsə Azərbaycan səfirliyi önündə mən indi zoom edirəm. Bunlar isə səfirlik işçiləridir və çox güman ki, onların bizə danışması hal-hazırda mümkünsüzdür. Və polis də mənə bildirir ki, işarə verir ki, xahiş edirik o tərəfə getməyin, keçməyin o tərəfə, çünki bu sizin təhlükəsizliyiniz üçün o qədər də yaxşı bir hal deyil. Yəni, nədənsə narahatdırlar. Və yenidən şüarlara başlayırlar. Çatdırmaq istəyirəm ki, Azərbaycan xalqı bilsin ki, bizim mübarizəmiz İlham Əliyev rejiminə, Azərbaycanda olan rejimə qarşıdır. Biz Azərbaycanı sevirik, Azərbaycan dövlətini sevirik, bayrağımızı sevirik, hər kəsin burada bayrağı var. Biz bunlara qarşı mübarizə aparırıq. Biz Azərbaycanlılarıq və Azərbaycan dövləti bizim dövlətimizdir. Azərbaycan bizim dövlətimizdir. Və oradan bir nəfər zibil qabının qırağından durub buradakı insanların şəklini çəkir. Yaxınlaşıb məsələn ondan soruşa bilərdi. Salam əleyküm. Özünüzü təqdim eləyərdiniz zəhmət olmasa? Özünüzü təqdim eləyərdiniz. Və security bizə deyir ki, çəkmə. Çəkiliş eləməyin və orada və səfirlik işçisi olan insan gəldi, şəkilləri çəkdi. Yəni, o bilinmir, səfirlik işçisi hansısa dövlət başqa, yəni dövlət orqanının əməkdaşı ola bilərdi. Bura toplaşan, yəni küçənin ortasında toplaşan etiraz edən insanların şəklini gizlicə çəkməyə çalışırdı, lakin yəni açıq çəkib də ancaq rahat gəlib onu çəkə bilərdi. Nəsə məlumat var? Okay. Bir miting deməli, video blogger, Azad Söz səhifəsinin admini Tural Sadıqlı buradadır və o bizə bildirir ki, hansı məlumatı çatdırmaq istəyir. Tural, nə məlumat var, nə var? Özün tutacaq. Deməli, mitingi təşkilatçıları bizi, əsl mühacirlər olaraq, məndə olan bir neçə məlumat var, Meydan TV-nin izləyiciləri üçün onu bölüşmək istəyirəm mən. Deməli, bildiyiniz kimi 31 martda Adil Əliyev gəlmişdi. Gəlmişdi Kölnə.
Kölnə gəlmişdi və orada artıq o da təsdiqləndi ki, 80 min avro pul xərcləmişdi həmin o tədbiri keçirmək üçün. İndi məndə olan məlumata görə yallı gedir burada, onu göstərək və şərhibi unutmaq. Azərbaycanlılar nağara var burada. Ha burada kimsə var? Səfirlikdən bir nəfər çıxıb kütlənin üstünə hücum eləmək istədi və söyüşlər söydü. Mən eşitdim bəzi söyüşlər, ifadələr səsləndirdi. Turalın da deyəsən danışmaq istədiyim mövzu elə bu. Azərbaycan hökumət diasporası 95 min avro pul xərcləyib. Məndə olan məlumata görə 95 min avro pul xərcləyib. Onlar bu aksiyalarını keçirmək üçün. Fikir verirsinizmi? Səfirliyin ətrafında 25 security var. Bu security təşkilatları ilə buradakı şirkətlərlə danışıblar. Onlara burada Almaniyada 5-10 min avro pul müqabilində o security şirkətlərini cəlb eləyiblər. Həmçinin adamları, qeyri-azərbaycanlıları, içərisində gürcülər oldu, ruslar oldu, bolqarlar oldu, qaçqınlar oldu. Hətta Afrikalı, qaradərli qaçqınları cəlb eləyiblər 50 euro müqabilində. Gəlsinlər bunların aksiyalarını iştirak etsinlər. Bunların azərbaycanlı bazası yoxdur. 95 min avro, bunu Azərbaycan xalqı bilsin. Onların cibindən çıxardırlar bu pulu. Gətirib burada xərcləyirlər. 95 min avro sadəcə 2 saatlıq aksiyalar üçün. Bu sizin pullarınızdır. Sizin ciblərinizdən oğurladıqları pullarıdır. Bu qədər. Bunun məlumatı bölüşmək istəyirəm. Çox sağ olun. Və belə. Yəni burada musiqi sədaları altında Oh!
Ordu Pan, nə səhv başqa, nə qədər davam edəcək? Biz hələ saat indi 4-dür, yarım saat bizim davamlı şəkildə mitingimiz davam edəcək və gördüyünüz kimi bizim buradakı protestimizə qarşı İlham Əliyevin muzlu axrəmləri, mühafizələri bizim üstümüzə gəldi. Sağ olsun Alman bizə qalxır və bizi müdafiə edir. Və İlham Əliyev fikir verirsinizsə, səfirliyini və o mitingə gələnləri qorumaq üçün muzlu securityçilər tutublar. Onların hər günü 120-150 avrodur. Halbuki Azərbaycanda 150 avronu müəllim ayda almır. 70 avroya işləyir. Amma orada duran securitylər günü 120-150 avroya işləyirlər. Onu Azərbaycan büdcəsindən oğurlayıb burada müdafiə üçün tutublar. Onlara ehtiyac yoxdur. Biz Azərbaycanı sevirik. Azərbaycan dövlətini sevirik. Biz öz səfirliyimizə baskı etmirik. Biz səfirliyimizdir. Amma bu qədər pulun bu böyüklükdə binaya yatırılması Azərbaycanı talan etməkdir. Bir otaqdan ibarət səfirliyimiz də ola bilər. Biz yarım saat hələ buradayıq. Tamam edin, tamam edin. Və davam eləyirlər aksiyaya. Və digər, mən eşidirəm, ola bilər sizə səs yaxşı gəlmir. Digər tərəfdəki, yəni, yığışan insanların şüarlarına hələ də hiss olunur. Yəni, heç nə dəyişmir şüarları. Azərbaycan belə şüarlar səsləndirirlər. Və orada bayraqlar var. Yəni, Azərbaycan əsas bayrağı üstünlüyü təşkil eləyir. Bu tərəfdə isə bayraqlarla yanaşı posterlər də üstünlüyü təşkil eləyir. Burada üstünə İlham Əliyev, Heydər Əliyev, diktator posterləri, şüarlar yapışdırılıb və biz burada mitingdən canlı yayımı dayandırırıq, çünki davam eləyəcək və güman edirik ki, sizə burdan yetərli qədər məlumat çatdırdıq. Və çox təəssüf edirik ki, qarşı tərəf bizə şərait yaratmadı ki, biz onların da istəklərini və ya hansı düşüncədə olduqlarını onlara çatdıraq və ərazidə olan Alman polisi də yəni iki tərəf arasında və jurnalistlərlə o tərəf arasında məsafə saxlamağın tərəfini seçdi. Sağ olun, salamat qalın. Əgər Azərbaycanda hansısa seçki saxtakarlıqları, pozuntuları hallarını görmüsünüzsə və ya özünüz görə bilməmişsinizsə və çəkmişsinizsə onu bizə göndərə bilərsiniz, Meydan TV-yə göndərə bilərsiniz və biz onu işıqlandıracağıq. Seçki günü davam edir, sizinlə Şirin Trey-də. Sağ olun, salamat qalın.